Telefon xəttində Azərbaycan Tibb Universitetinin Cərrahi Xəstəliklər Kafedrası müdürü, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Profesör Nuru Bayramovdur. Nuru Bayramov Rəmiş bəyin həkimidir. Alo, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Doktor, zəhmət olmasa bizə məlumat verin. Bu saytlarda yazırlar ki, kişinin vəziyyəti çox ağırdır. Hətta bir saytda yazılıb ki, Allah eləməsin, 2-3 günün qonağıdır. Siz bu haqda nə deyə bilərsiniz? Yox, öncə hər kəsi sizləri və bütün tamaşaçıları salamlayıram. Rəmiş müəllimdə nə var? Rəmiş müəllimdə kroniki qaraciyər xəstəliyi var. Aha. Əsasən hepatit C mənşəli qaraciyər, kroniki qaraciyər xəstəliyidir. Artıq dekompensasiya mərhələsindədir. Ondan başqa bir də ağciyərində də problemləri var. Pulmonar hipertenziyası, bir də fibrozu var. Belə deyək, ümumilikdə qəbul etsək, Rəmiş müəllim qaraciyər transplantasiyasına namizəd kimi qəbul edirik. Bununla əlaqədar indi bir tərəfdən müalicələri gedir, digər tərəfdən transplantasiya olar mı, olmaz mı, o yöndən müayinələri gedir. İlk növbədə ağciyərini biz yoxlayırıq və mütəxəssisə göndərmişik, o barədə öz fikrini söyləyəcək. Bu arada da vaxt itirməmək üçün hepatit C müalicəsində də başlanıb. Vay, vay, hepatit C müalicəsi də yəqin ki, təxminən bir 6 ay davam edəcək. Hazırda, doktor, çox üzr istəyirəm, bu qarına su yığılır. Qarına su yığılmaq o qaraciyərlə bağlıdır, hə? Tamamilə qaraciyərlə bağlıdır, bəli. Çox yığılıb su və çox əziyyət çəkir. İndi yaxşı, bu indi əməliyyat olacaq, olmayacaq, bu vaxta yaxın ki, ictimaiyyətə məlumat veriləcək. Yəni, mütləqdir ki, bu adam qaraciyəri, bizim Allah can sağlığı versin, Baloğlan Əşrəfiv kimi, onu bilirsiniz ki, qaraciyəri dəyişildi, maşallah, Allah can sağlığı versin, gözəl də yaşayır. İndi bunun səhhəti imkan verəcəkmi? Çox zəifliyib, çox zəifliyib. Təbii ki, ona görə deyirik ki, dekompensasiya vəziyyətindədir. Lazım olan müalicələri də veririk. Vəziyyəti toparlasın və ağciyərindən və yaxud da başqa orqanlarından transplantasiya əkik göstəriş olmasa yaxın gələcəkdə yəqin ki, qaraciyərin dəyişdirilməsinə həyata keçirəcək. İnşallah. Təşəkkür edirik sizə. Çox sağ olun, doktor. Çox sağ olun, var olun. Sağ olun.